Din odur ki, bizim hayatımıza şadlıq gətirir, sevinç gətirir, qəlbimizi sevindirir. Əgər bunu eləmirsə din, din deyil. Tam açıq, möhkəm deyirəm sizə. Din bizim hayatımıza sevinç gətirmirsə, ləzzət gətirmirsə, yaşamaqdan, nəfəs almaqdan, mövcud olmaqdan ləzzətimiz çoxalmırsa günü-gündən bu din nəticəsində, deməli bizim dinimizdə nəsə nöqsan var. Gedək dinimizi təftiş eləyək, araşdıraq, axtaraq, öz dinimizdə görək nə nöqsanlar var ki, bizim dinimiz həqiqi din deyil. Dinimizdə nöqsan var deyəndə öz dinimizi nəzər tuturam, yaşadığımız dini, dində nöqsan olmaz. Əgər din bizə o sevinci vermirsə, o müsbət enerjini vermirsə, bizi şadlıq hissi ilə doldurmursa vücudumu, deməli bizim dinimiz nəsə qaydasında deyil, nəsə düz deyil. Əgər bir din ki, biz ona acılıqla əməl edirik, yoruluruq, bizi yorur, üzür, təbii ki, ona əməl elədiyicə bizi qürur götürəcək, biz təkəbbürlənəcək, biz özümüzdən razı olacaq, o din bizə xoşbəxtlik gətirməyəcək. Biz istənilən səbəbdən dinə bağlana bilərik. Əqli səbəblərdən, əxlaqi səbəblərdən, əzab qorxusundan, cənnət şövqündən. Nədən deyirsiniz deyin? Biz dinə bağlana bilərik istənilən səbəblərdən. Amma dindarlığımız bizə sevinc bəxş etməsə, hansı səbəbdən dinə bağlanırıqsa bağlanaq, bu dindarlıq bizi heç yerə çatdırmayacaq. Heç yerə çatdırmayacaq. Mən bəzən qətiyyətli cümlələr deyirəm, cümlə-cümlə, hər sözümə də cavab deyəm. İnsana sevinc verməyən, şadlıq verməyən, ləzzət bəxş eləməyən dindarlıq insanı heç bir yerə çatdırmayacaq. Onu radikallaşdıracaq, onu agressivləşdirəcək, o yaşadığı cəmiyyətə agressiv yanaşacaq, qəzəbli yanaşacaq, çünki dini özünə yük biləcək, deyəcək ki, bu filan-filan olmuşlar, bu dinə əməl eləmir, keyfdədir, mən işə düşmüşəm, özümü işə salmışam, cəmaatla bu məntiqlə davranacaq, 2-3 dənə əməl eləyəcək, qürrələnəcək, fəxr eləyəcək. Çünki dinin dadını çıxarda bilmir, həyatın dadını çıxarda bilmir, ləzzət ala bilmir və onun dindarlığı da onu heç bir yerə çatdırmayacaq. Dini həyat tərzi, inanc, din, Allaha bəndəlik, insana sevinc bəxş eləyə bilməyəndə birisinə baş verir, ən təhlükəli şey baş verir, bölgü baş verir. Başlayır insanlar ayırmağa din və dünya. Bölgü yaranır. Bölürlər iki yerə həyatlarını. Deyir ki, din mənim üçün nədir? Din qaydalar da olar əməl edirəm. Amma ləzzət burada axtarmır. Deyir, ləzzət üçün isə dünyaya tərəf gedim. Bu ən böyük yanlışlıqdır. Namaz, oruz, ibadət, Allahın vacibləri yerinə yetirirəm. Günah eləmirəm, haram eləmirəm. Amma ləzzət dində nə işi? Ləzzət üçün də gedirəm dünyaya tərəf. İkiləşir həyat. Bir olur dini həyat, bir olur dünyəvi həyat. Başa düşürsünüz nəyə demək istəyirəm? Din sevinc mənbəyi olmayanda, ləzzət mənbəyi olmayanda insan dünyaya tərəf gedir keyf çəkməyə. Gedir ləzzət mənbəyi axtarmaq. Axı, biz insanı ləzzətdən məhrum eləyə bilmərik. Görün, neçə illər biz insanlara xəyanət eləmişik. Etiraf zamanıdır, insan xoşbəxt olmaq istəyib, ləzzət almaq istəyib, keyf eləmək istəyib. Biz demişik ki, yox, sən əziyyət çəkməlisən, əzab çəkməlisən, inşallah o dünyada sən ahirətdə keyfivi saxla ora. Adamlar da qalıb belə bizim əlimizdə əsir yesir və məcbur olub, əməl eləyən eləyib, eləməyən də eləməyib, qaçıb gedib. Ən ibtidai haqqı olan ləzzət dalıcaq. Ən ibtidai haqqı olan xoşbəxtliyi dalıcaq. Biz, bax, belə bir səhv yol tutmuşuq, əsrlər boyu, yanlış yol tutmuşuq. Və
Bəzən də harama tərəf gedib insanlar bunun nəticəsində. Harama tərəf bunun üçün gedib. Din və dünya bölgüsü yaranıb. Din mənə lazım olan, istədiyim xoşbəxtliyi vermir, amma əməl eləməyə məcburam, axirətdə verəcək. Bəs dünya, dünyanın da ləzzətini gedim, müəyyən işlər görüm. Ona görə dava eləyir səndən əl çəkmir ki, mən rəqs eləməsəm necə olacaq? Başa düşürsün? Mən rəqs eləməsəm, bəs nədən keyf eləyim? Bəs mənim keyf eləmək haqqım var. Çünki bölüb, görəndə ki, din vermir o ləzzəti, gedəcək, rəqs eləyəcək, nə qədər, nə istəyəndə eləyəcək. Haram desən, eləməyəcək, səni söyə-söyə ürəyində. Söyməsə də, hörmət eləsə də, içində bir düyün yaradacaq. Din insana ləzzət vermədisə, hansısa ləzzət desən haramdır, Allaha qarşı qəzəb yaranır insanda. Ona etiraf eləməsə də, qəlbdə, dərinində yaranır. Çünki görür ki, Allahın dini mənə vermir heç nə. Və başqalarının da çəkdiyi ləzzəti mənə haram eləyir, məni məhrum eləyir və narahatçılıq yaradır bu insanda.